Salam uşaqlar, bu gün rus dili 8-ci sinif üçün də. Здравствуйте, ребята, сегодня у нас русский язык для восьмого класса и 13-й урок Мугам - символ красоты и любви. 13-cü dərsimizdir və Muğam gözəllik və sevgi rəmzidir. Uşaqlar, yeni sözlər və yeni söz birləşmələri var. Рождает - yaradır, бодрость - qümraqlıq deməkdir. Ванини хаяcan Ənəslediye, miras, irs deməkdir. Qorij, dərt, gəm deməkdir. Связаны с корнями, yani köklərlə bağlıdır deməkdir və yeni mesajlarımız var. Ание достояние культурного наследия азербайджанского народа, deyir ki, onlar Azərbaycan xalqının mədəni irsinin sərvətidir. Ə, sonra eto jəmçūja muzikalnogo iskusstva, bu musiqi sənətinin incisidir. İxə icra edir Xanəndə səpravodjenya tar və kemanchim. Onlar tar və kemancanın məşayəti ilə xanəndə ifa edir. V kaçestvi stihov ispolzuetsya znamenitye gazeli velikikh poetov. Yəni böyük şairlərin məşhur qəzəlləri, qəzəllərindən, demə, şeir kimi istifadə olunur. Deməli, söhbət nədən gedir? Əlbəttə ki, muğamdan. Və burada söz uyğunluqları tapmalıyıq. Nəslədi фольклор традиции получен от предыдущих поколений. Рождать значит создавать. Бодрость – прилив сил. Волнение – тревога, беспокойство. Горечь – горе, обида. Связанные с корнями имеют общую основу. Пахпелёв пять пяти чай. Безим, демали. Дурдинжу тапшырыгымзо шахлар. Бурда шифай уланар, оланары Так, M burda da gəlin oxuyaq və görürsünüz ki, mörtəzənin içində saylar yazılıbdır. Onları düzgün şəkildə saatlar yazılıbdır. Onu düzgün şəkildə deməli biz yazmalıyıq. Gəlin indi onları yazaq, ondan sonra oxuyum və tərcümə edim. Aha, dəvam edək uşaqlar. Приветка, хорошо что ты пришёл, Фуад. Я уже хотела идти без тебя. Teşkil salam. A çox yaxşı ki, deyir ki, nə yaxşı gəlməsə, mən sənsiz gedə, yəni mən deyir ki, sənsiz getmək istəyirdim. Привет, Гуляйс, алам Гуляй. Я только забежал домой, чтобы оставить портфель, но бабушка заставила меня пообедать. Де говорит, мən indici elə evə girdim, dedim ki, və çantağı qoymaq istirdim, amma nənəm dedi ki, yəni mənim hayretməyə deyir ki, məcbur etdi. Вот задержался. Он её тогда говорит, ки, yani vaxt uzandı. Когда начало концерта, концерт не чеда башlayır? Концерт начинается в 17:30. Dia bilərsiniz ya da в половине шестого dia bilərsiniz. Nonna mişana da kupit sveti. Deyir ki, konsert saat 17:30-da başlayır, amma hələ də gül hələ də, də yani gül də almalıyıq. Ryadom s sentra muqama ikh ni nə nayti. Deyir ki, ə, Yəni onların Moğam mərkəzinin yanında tapa bilmə bilmərik. Нужно купить здесь у метро. Yəni gülləri metronun yanında almaq lazımdır. Nu, сейчас только 16:15. Der ki, yə də, deyirsiniz, nu сейчас только 15 minut 5-ın. Yəni deyir ki, amma indi hələ ki 16:15-dir. Uz uyma vremeni. Deyir ki, hələ vaxtımız çoxdur. Niyə, ni sovsem. Yoq, elə deyil. около 15 минут езды на метро, не менее 10 минут нам нужно для покупки цветов, больше 20 минут, минут, займет дорога до центра Мугама, остается меньше 30 минут на то, чтобы зайти занять свои места в зрительном зале. Я не ушахлар, он беш, он ильми, шамбурда. Я не дирки, беля Hər dəsə 15 dəqiqə metroya kimidir. 10 dəqiqə güllər hardasa alacaq. 20 dəqiqə deməli Moğam mərkəzinə kimi yolumuzdur və 30 dəqiqədən az deyir ki, vaxt qalır ki, bizi yəni içəri girib yerimizi deməli tutmağa. Oqla 3 minut ma uje poteryali zdes. Yərliki 3 dəqiqə uje burdada elə bil ki, vaxt itirdik. Davay, poydjom bystreyə. Gəl tez gedək bax bu şəkildə deməli olmalıdı və burada da yazmışam uşaqlar onda videonu dayandırıb yəni yaza bilərsiniz. Aha, keçək indi 6-cı tapşırığıımıza. Uşaqlar 6-cı tapşırıqda da mətnimiz var və onun adlığını yazmalıyıq. Tak bunu götürəm mən. Gəlin oxuyum, tərcümə edim. Görəns burada söhbət nədən gedir. Muqam sastavlyayet основу азербайджанской народной музыки. Мугам Azərbaycan xalq musiqisinin əsasını təşkil edir. Существует 7 основных мугамов: раст, шур, сейгах, шуштар, çəgərxah, bayatı şiraz, humayun. Deməli, deyir ki, 7 əsas muğam var: rast, şur, seygah, şuştar, çəgərgah, çəgərxah, bayatı şiraz, humayun. Yəni Мугама отличаются друг от друга музыкальным характером. По мнению выдающегося композитора Узелера Гаджибайли, раз рождает служитель чувство бодрости. Шур – веселое настроение. Сиях – чувство любви. Шуштар – глубокую печаль. Cigarx halvnenya bayatish raz gruz khumayon glubokoy gorich. Deyr ki, gorkamyi bastekar Uziyer Hacibeyli, Hacibeylin fikrincə, raz dinleyicidə yumraqlıq, şur şən əhval ruhiyyə, segah sevgi hissi, şüşlər dərin hüzün, cigarx xəcan yaradır, bayatish raz kədər, khumayon da də dərin acı. Muha исполняет трио: тарист, каманчист, ихананда сударным инструментам деф deyir ki muğam üçlü deməli tərzən kaman nəy kamansada olan və xanəndə dəf ilə deməli ifa edirlər. Mnogie proizvedeniya azərbaycanski kompozitorov swoimi kornyami svyazany s muğamın. Deyir ki deməli belə deyək də ə, çox ə, ə, fi, ə, ə, Müxtəlif əsərlər özləri ilə əlaqəli məğamlıdır. Yəni, Azərbaycanın bəstəkarlarının çox ə, bir çox əsərləri, əsərləri muğamdan qaynaqlanır. Bax belə düz olar. Uzey Qacibeyli avtor birinci muğamlı operası. Tevçi Uzey Qacibeyli, deməli ə, Azərbaycanın, belə deyək də, ə, ilk muğam operasının müəllifidir. фикрат амиров создал симфонический Фикрат Амиров амировта симфоник муғам яратмыштыр на традициях мугама основан также азербайджанский джаз deyir ki, Azərbaycan cazı da muğam ananalarına əsaslanır. Birəm ki, to соединил традиционную музыку мугам с классическим джазом стали Вагиф Мустафазаде и Рафик Бабай. Deyir ki, ənənəvi muğam musiqini klassik cazla ilk belə birləşdirən Vaqif Mustafazadə və Rafiq Babayevdir. 2008-ci ildə UNESCO açıb Azərbaycanki muğam adnimis şedevrlər kulturlu mirasın insanlığa. 2008-ci ildə YUNESKA Azərbaycan muğamı bəşəriyyətin mədəni irsinin deməli şah əsərlərindən biri elan edilibdi. Aha, indi uşaqlar 8-ci tapşırıqda da burada belə bir deməli tablica verilibdi. Yazovki vyzyvayet polozhitelnyye emotsii, vyzyvayet otritsatnyye emotsii. İyəni deyir ki, burada müsbət emosiyalara yaradır. Yəni müsbət burda da mənfi. Yəni hansı muğamlar? Raz, şur, seygah bu albataki. Müsbət və bunlar da şuşlar, çiqarxə, bayat, şiraz, humayun da отрицательный эмоции. Bu şəkildə. Və keçək növbəti bizim tapşırığımıza uşaqlar, gəlin baxaq. Tak. 11-ci 11-ci tapşırıqdır. Дательный падеж нечә, deməli Mənsubiyyət əvəzlikləri dəyişir. Dətilə, pağlarda çimuç, yey ki, çim deyə burada göstərilib və 11-ci tapşırıqda da biz nə eləməliyik? Bu sözlərdən düzgün cümlə qurmalıyıq və deyir ki, mənsubiyyət əvəzliklərin altından deməli xətcəkməliyik. Gəlin indi baxaq. Mhm. Uh -huh. Яшаurlar e, bu şəkildə deməli cümlələr olmalıdı. Ya Maymudruq qızita i razkazal ob azerbajcanskih kompozitorakh derrmeni italyan dostuma, Azərbaycan bəstəkarların danışdım. Sport jidayt vašhim organizmu bodrost. İdman deyir ki, bədəninizə gümraqlıq verir. Oni proyverili interes k našemu muzykalnomu naslediyu. Onlar deyir ki, musiki ersimizə deməli böyük maraq göstərdilər. Vse vasha prezentatsiya otneses chuvstvom volneniya. İlk qvaşə prezentasiyası da biz hiss edirik həmsizin təqdimatınıza görə çox belə xəyecanla deməli xəyecanla qarşıladım. Dve komandaya ni prişlos ispitati gorich poraženiya. Sənin komandanın məğlubiyyət nəsini yaxşı yaşamadı da belə deyək də. Və burada da görsünüzü altından hamsının xətcətdim. Bunlar da məsuliyyət əvəzlikləri. Və uşaqlar bunu tam göstədim sizə dayandırıp yaza bilərsiniz. Və 12-ci tapşırıqda da biz nə ilə məşğul oluq? Gəlin baxaq. Deməli, поставьте данное слово сначала в родительном падеже, затем в дательном. Məsələn, наш театр, нашего театра, нашим, к нашему театру. Bu şəkildə deməli yazmalı hamsın. Gəlin yazaq. олар. Моя бодрость олар. Моей бодрости родительная поддержка. Моей бодрости. Мой тар моего тара. Моему тару. Ваша ария вашей арии вашей арии. Ваш хор вашего хора вашему хору. Наше наследие нашего наследия нашему наследию. Так. Он назура. Твой талант, твоего таланта, твоему таланту, Твое письмо, твоего письма, твоему письму. Наши мугамы, наших мугамов, нашим мугамам. Наши корни, наших корней, нашим корням. Мое волнение, моего волнения, моему волнению. Так. Ваша горечь, ваше горечь, вашим горячам. твои чувства твоих чувств твоим чувствам Вот bu şəkildə uşaqlar. Sağ olun, görüşərik.